Bugün sizə çətin tipli bir test nümunəsinin izahını verəcəm. Proqram fraqmentinin icrasından sonra nəticə nə olmalıdır? Deməli, bizə A siyahısı verilir və for x in A yazmışıqsa, biz siyahının hər bir elementinə birbaşa müraciət edirik. Bildiyimiz kimi siyahının elementlərinə bir indekslə və birbaşa müraciət edə bilərik. Birbaşa müraciət edirik və əgər x 40-dan kiçikdirsə, və həmin x-i biz A siyahısından silirik. Remove metodu siyahıdan elementi silmək üçündür. Və bizdən sonda qalan siyahının uzunluğunu soruşur. Adətən bu tip sualları yazarkən müəllimlər elə fikirləşir ki, biz 40-dan kiçik elementləri siliriksə 4, 32, 12, 24 bunları silsək yerdə qalan ədədləri götürərik, amma yanılırlar. Bu həmişə belə deyil. Gəlin proqramın gedişinə baxaq. İlk öncə for x in A dediyinə görə birinci addımda deməli biz yoxlayırıq A0 indeksinə müraciət edirik. A0 kiçikdirmi 40-dan? Baxırıq A0-da nə dayanıb bizdə? A0-da 4 dayanıb. 4 kiçikdir 40-dan, deməli şərt ödəndiyinə görə 4 A siyahısından silinir. A siyahısından 4 silindiyinə görə A siyahısının yeni halı 32, 67, 12, 24, 42 və 64 olur. Keçirik ikinci dəfə müraciət edirik. Artıq biz bu dəfə A1 elementinə müraciət edirik. A1 indeksində duran element bizdə artıq neçədir? 67-dir. Biz 32-yə baxmırıq, 32 sürüşür. Deməli, A1 kiçikdirmi 40-dan? Baxırıq, 67 40-dan kiçikdirmi? Xeyr. Artıq bu şərt ödənmədiyinə görə siyahıda heç bir dəyişiklik yoxdur. Keçirik növbəti addıma. İndi A2 indeksinə baxırıq. A2 indeksində bizdə nə durur? 12 durur. 12 kiçikdirmi 40-dan? Bəli, 12 40-dan kiçik olduğuna görə 12-ni silirik və siyahımız artıq yenilənir. Olur 32, 67, 24, 42 və 64. Keçirik növbəti addıma. İndi biz baxırıq A3 indeksinə. A3 indeksində duran 0, 1, 2, 3. Artıq biz 42 elementinə baxırıq, 24-ə baxmırıq. İndi A3 kiçikdirmi 40-dan? Xeyr, şərt ödənmir. Keçirik 5-ci addıma. 5-ci addımda 64-ə baxırıq, yəni biz hansı indeksə baxırıq? 4-cü indeksə. A4 kiçikdirmi 40-dan? Xeyr, artıq 64 40-dan kiçik deyil. Bu şərtdə ödənmədi və sonda bizim siyahının uzunluğu 5-ə bərabər oldu. Amma adətən bunu müəllimlər yazanda 4-ü, 32-ni, 12-ni və 24-ü çıxdıqlarına görə uzunluğu 3 kimi qəbul edirdilər. Siyahıya remove metodunu tətbiq edərkən element silindikdən sonra artıq ondan sonraki element sürüşüb əvvəlkini yerinə keçir və biz ondan sonraki elementi yoxlamırıq, növbəti elementə keçirik. Əgər siz də bu tip çətin sualların, eyni zamanda sizə maraqlı gələn başqa çətin tipli suallar varsa, şərh bölməsində suallarınızı qeyd edə bilərsiniz.